Salam, hər vaxtınız xeyir olsun. İtaliya sərhəddindəyəm, söz verdiyim kimi gedirəm Əliyev və Paşayevləri layiq olduğu yerlərə vurmağa. Bir paçka 100-lü, bir paçka 500-lü. Bu tərəfdə Milano, İtaliya. Salam, hər vaxtınız xeyir olsun. İtaliya vəziyyətlərində Ali Məhkəmənin sadri Ramiz Rızayevə görə aksiyamız davam edir. Buyurun, qonaq otağına. Bu biyabırçı kadrlar, bu biyabırçı davranış bizim için büyük ləkətdir. Mən bu adamlara itibar etmişim. Mən bu adamları vəziyyət etmişim. İtaliyada qonaq evinə xoş gəlmişsiniz. Əliyevləri və Paşayevlərin iqamətgahı layiq olduğu yerlərdə gəzirlər. Bu lap sürüsü başağı düşübdü. İtalyanlar gəlir, öz ehtiyaclarını birbaşa ailə hakimiyyətinin başının üzərindən edir. Növbəti aksiyalar Avstriyada olacaq. Aksiyanın təşkilatçısı isə Qazağın keçmiş icra başçısıdır. Ramiz Rızayevin məhkəməsi davam edir. Bu da bizim İtaliyadakı şəlaləmiz. Növbəti şəlalə Avstriyada olacaq.